növbəti 10 illikdə Azərbaycanın sosial-iqtisadi inkişafına dair 5 milli prioritet reallaşdırılmalıdır ki, bunlardan da biri təmiz ətraf mühit və yaşıl artım ölkəsidir. Bu istiqamətlərdə isə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən artıq işlərə start verilib. Bəs təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi milli prioritetə hansı məsələlər aiddir? İstər yaşıllıqların salınması, meşələrin artırılması, su ehtiyatlarından səmərəli istifadə ilə bağlı təbiqat təşviqat işlərinin və digər müvafiq tədbirlərin görülməsi, yaşıl texnologiyanın tətbiqinin təşviqi ilə bağlı, o cümlədən alternativ mənbələrin, alternativ enerji mənbələrindən istifadənin, ekoloji cəhətdən təmiz avtomobil nəqliyyat vasitələrindən istifadənin genişləndirilməsi, onun təşviq olunması və s. Amma ki, sözsüz ki, siz əgər siz özünüz də gördünüz ki, burada əsas diqqət də verilir işğaldan azad olunmuş ərazilərdəki deyək ki, onların bərpa proqramlarının o qayıdış adlandırılan, yəni ki, strateji bir deyək ki, məqsədlərə nail olmaq və biz də bizim üçün yeni, hər halda axırıncı 30 il üçün yeni olan həmin ərazilərdə ekoloji bərpanın həyata keçirilməsi və qeyd etdiyimiz bütün məsələlərin, o cümlədən yaşıl texnologiyaların orada tətbiq olunması, orada bərpa proseslərinin tamamilə ekoloji dost deyək istiqamətlərdə aparılması və oranın hətta digər ölkənin ərazilərindən fərqli olaraq daha ekoloji olunması. İşğaldan azad edilən ərazilər 30 ilə yaxın bir dövr ərzində ermənilərin ekoloji terroruna məruz qalsa da, mütəxəssislər həmin ərazilərdəki bərpa olunan enerji potensialını yüksək qiymətləndirir. Azərbaycanda daxili su ehtiyatlarının təqribən 25%-i qeyd olunan ərazidə formalaşır. Tərtər çay, Həkəri çay, Bazar çay və onların qolları üzərində kiçik su elektrik stansiyaları yerləşir ki, bu stansiyalar mənfur düşmən tərəfindən dağıdılaraq istismara yararsız hala salınmışdır və bu istiqamətdə hal-hazırda inventarlaşdırma və bərpa işləri aparılır. Bundan əlavə olaraq isə Cəbrayıl rayonu ərazisində Xudafərin və Qızqalası hidroqovşaqları üzərində su elektrik stansiyalarının tikintisi nəzərdə tutulur ki, Azərbaycan tərəfi üçün gücü bu stansiyaların 140 MW olacaqdır. Qarabağın cənub düzənlik hissəsi, burada Qubadlı, Zəngilan, Cəbrayıl və Füsuldu rayonları ərazisində günəş enerji istehsalı üçün əlverişli günəş radiasiyası mövcuddur ki, bu ərazilərin günəş enerji potensialı 4000 MW-dan artıq qiymətləndirilir. Külək enerji potensialına gəldikdə isə Laçın və Kəlbəcərin dağlıq ərazilərində küləyin orta illik sürəti 100 metr hündürlükdə təqribən saniyədə 7-8 metr təşkil edir ki, bu da beynəlxalq standartlara əsasən külək enerjisi potensialının yüksək olduğunu göstərir və burada külək enerjisinin potensialı ilkin müşahidələrə əsasən 500 MW ətrafında qiymətləndirilir. Ermənilərin ekoloji terroru isə işğaldan azad edilən ərazilərdə görüləcək işləri çətinləşdirməklə yanaşı, həm də maliyyə xərclərini artıracaq. Ətraf mühit sahəsi elə bir sahədir ki, bura infrastruktur layihələrinin salınması və yaxud deyil ki, deyək ki, yollar dağıdılıbdır, yollar tikilir, şəhərlər dağıdılıb, şəhərlər tikilir. Ətraf mühit məsələləri biraz başqa cürdür. Onların bərpa olunmasına da daha çox vaxt sərf olunur və bir sıra komponentləri bərpa olunmaya da bilər. Yəni, fauna flora növlərindən söhbət gedir, bir sıra deyək ki, istiqamətlərdən söhbət gedir. Ona görə də biz var qüvvəmizdə həmin siz dediyiniz o deyək nağıla bənzər gözəl təbiətin və oradakı ekoloji durumun, ekosistemlərin bərpası üçün əlimizdən gələn eləcək. Qeyd edək ki, işğaldan azad edilən ərazilərdə ətraf mühitə dəyən zərərin müəyyənləşdirilməsi ilə bağlı ilkin qiymətləndirmə işlərinə başlanılıb. Dəymiş ziyanın böyüklüyünü nəzərə alaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyi üzvü olduğu beynəlxalq konvensiyalara əsasən ekspertləri də bu işə cəlb etməyi nəzərdə tutur.